24 saat məsəl ki, sən də ki, belə orada qalan təmpüsüdün də hə, hə, də elədi, qocursun, nəşə sən təsdiqləsən də mənim gündəlik. Çəkə, çəkə, mən axı yuyulmamış qaşıq kimi oradan çıxım, gedir, hə, hə, qızım, hə. Sən danış, mən sənə baxımda olma. Da, da, 24 saat deyir ki, mən sənə qalın belə baxımda. Dedi, yəni ki, qalmaq da, ekskrom eləyirəm də, telefonu belə qoyuram. Ekskromdur, nədir, o nədir? Şey eləyirəm də, ya görür ki, belə lapdan oldu, belə anidən çəkirəm belə özüm. Onu ekskrom deyirlər. Hə də. Sən nə ləyənə çıxır ki, ekskrom? Ekskrom söz var. Deyən lapdan... Da belə. Hətta belə şeyim sən prosu bir qırağda belə qalsan görsən sən də belə görə ki, sənin fikrin yoxdur. Yox, yox, başqa şey çəkmirəm, qalıb baxıram ona. Da bir şey də hə. Qızım ekskron çəkir. Ekskron. Hə, şey, başlayıram da bunu qoyuram bura. Ha, sən də altı şey qaldı belə. Mən danışıram, sən də belə gülün belə qaldı. Belə qal, mən də söhbət edirəm də zaman. Belə qal, belə gülün. Bir yan qal, gül, gülüm sənə qal. Hə, elə qal. Gün xəbərim yoxdur. Xəbərim yoxdur, qalmışam otururam. Gülürəm, xəbəri dedi qalan belə baxar, belə baxar. Belə qal deyir. Elbə arabada nə qalıb qursun orada? Necə eləyək ki, sən mümalısın? Olsa, sən onda ağzımı sıfırladı, görəsə yiyirsən belə elə. Deyirəm. Belə inə kimi görüşeyim, səninlə bir saat dalacaqsa, mən bir saat sən... Cib arabada mal kimi onu çeynir ağzında. Ha, gözə eləyək, göz taxşım, mən qalmışaq söhbət edəyim, sən ağzımı fırra. Çeynir? Hə. Səmimi alınsın. Səmimi alınraq. Dizim, araba nə yiyin? Geçə oraya da yiyin, gəlsin ortasın da. Gözəm fikrin yoxdur daha. Belə qalarım da versən. Belə, hə? Deyib, araba minin gitmə oturub qıza görüşürlər burada. Deyib, mən başlayacağım, danışam. Sən də orada bir iki... Elə yoxdur, bir şey ağzına fırat, çox tardı. Sən, hə, belə... Mal kimi, indi qıza görüşürüm. Bir şey çivir, sakızın sən yatağı bunu ağzıma da. Tabi, gəl, bunu atağızı var, gəl, hə? Hədi, yox. Sən bunu görürsən, fikrin yoxdur. Bir fikrim yoxdur bana. Hə, sən burada fikrin yoxdur. İşte, bir, iki, üç, başladı. Salam əziz izləyicilər, hər vaxtınız xeyirli olsun. Mənim haqqımda öyrənmək istəmirsiniz, yəni 24 saatim necə keçir? Ha. Sən fikrim yoxdur da. Fikrim yoxdur, yox, mənim fikrim yoxdur, mənim fikrim xəbərim yoxdur, gətir yana. Ha, demə də dayan mənə. Xəbərim yoxdur, görüşü yana bu gözümdən. Sən fikrim xəbərin yoxdur burada. Sən deyirsən, elə özü yapar, xəbərin yoxdur. Mən də deyirəm, çamad, mənim xəbərim yoxdur yana. Çamad deyirsən, anası xəbəri yoxdur. Yox, görmürəm səni. Fikrim yoxdur. Ya, belə eləmə də. Yox, danış. Xəbərim yoxdur. Nə də xəbərim yoxdur? Çox da xəbərim yoxdur, danış. Aa, belə çəşə bilmə bax. Mənim haqqımda 24 saat öyrənmək istəmirsiniz. Onu gülmədi. Mən bir 24 saatımı sizin için danışım ki, mən səhər yerimdən ayılanda, haradasa saat 5.30-da ayılıram yerimdən. 5.30-da? İnələrsin qıza. Aa, sən xəbərin yoxdur. Hə, xəbərim yoxdur, 8 gündən. Fikrin yoxdur da, anam. Yox, fikrin yoxdur, yox. 5.30-da yerimdən ayrılıram. 5.30-da dururam, çünki o 5.30-dakı oksigen daha fərqli olur. Nə ki? Nə? Fikrin yoxdur da. Fikrin yoxdur. Oksigen. Şey eləmədi, gör, fikrin yoxdur. Axmaq adam, deyirsən fikrin yoxdur, heçin bura bax. Mənə baxıram axı. Fikrin yoxdur. Təsdiqlər də təsdiq edən ki, hə, elə durur da, mən öyrətmişəm. Mən öyrə gəlmişəm, belə dursun, belə desin, belə eləsin, yalanın anamızı danışır. Bu nə danışır? Ana deyib, mənə bax, göb kirin yoxdur. Bax, görürəm, sən danışırsan, eşidirəm. Deyim, təsdiqlə də. Anca təsdiqləyim mən, yalan, doğru təsdiqləyim, danış, danış, görür nə təksirli, təksirli, təksirli. Yolu gedirəm, yəni yeriyəndən sonra harada şey, yoruldum, geri qayıdıram evə, gəlib bir duş alıram. Duş alsam? Hə, duşumu alandan sonra gəlib bir gözəl qəhvə, acı qəhvə. Sən sadə təsdiqlə. Yaxşı. Demək, qızlar, gəlib bir acı qəhvəmi içirəm. Nə? Nə içsin? Acı qəhvəmi. Ne yalan danışsın, qəhvə varımızdır. Təzgün içirəm, şey içsən, kofe içsən. Acı qəhvə içsin. Niyə özümü şişirsən, hə? Bəbə, necə danış, belə danışmalıyam, mənə deyəm. Elə düz danışdı, birdən biri gəl, açdı qapını, deyəcək, qəhvə ver, mən deyəcəm. Kim gələcək? Amma sən, mən demədim mi burada dayan mənə bir şey eləməklə? Sən belə təsdiqlədən bəli, bəli. Təzgi düşəndən kovi içir. O gündəli həyatıdır. Tez bir dəqiqə alır, təzgi düşdü. Hadi kovi edəcəm, verirsin. Danış. Bir şey vermək, bir şey vermirəm. Valla bir şey vermirəm. Təzdən başlayıram. Qəhvəmi içirəm. Anam da bizi əzəldən qəhvəyə öyrəşdirib. Anam özü də qəhvəni. İndi yaşı ilə bağlı az içir. Amma qəhvəni anam çox xoş deyir, acı qəhvəni, Braziliya qəhvəsini anam çox xoş deyir. Təsirini qaldırarım. Braziliya qəhvəsi anam çox içir. Braziliyada kim gətirir Braziliyada?
satırlar da anam. Braziliya qəhvəsi anam içir. Və sonra indi baxır ki, bəlkə bir yerə gedmək istəyirəm, başlayıram look hazırlamağa özümə. Nə? Özümə look hazırlayıram qızlar. Ona bəs. Üskünə qoysana videonu. Valla qoymuram, valla qoymuram. Lookumu hazırlayıram qızlar. Valla sən sonra gül look et. Paltar geyinirəm də. Geyimə look deyirlər. Hə. Lookumu hazırlayandan sonra ki, qərar verirəm, ki, ailəlicə qərar verir ki, bu gün nə geyinəcəyəm. Look geyinəcəyəm günləri. Anam qərar verir lookumuza ki, bunu geyin. Anamın çox modaya, çox anam yeniliklər gətirir. Çox, çox. Mən görürəm, mənim modlu geyinirəm mən. Look geyinirəm. Look, birinci bir işləyirəm look. Yəni, lookumu hazırlayır anam. Anam, yəni, dəbi anam öncədən takib edir. Öncədən təkib edirəm də, dəbi. Look, sıralım. Look çıxır meydana, look-u gelirəm, gedirik. Ay, toba, bilmirdim look nədir. Mən look xan dedə bilədim, asıllar look-u. Tutulub, look tutulub bunlar. Toba, bilmirdim geyim look-dır. Look. Toba, bilmirdim. Amma bunu paylaşım belə, bilmirdim, toba bilmirdim. Mən pardon, bilirdim mən, look bilirsən nədir. Özüm bilmirsən look nədir. Kimi səyək etmirsən look. Yox. Look. Yəni... Kim yoxdur, danışma, oyuna baxın. Çox vaxt olur ki, naharımızı, səhər yeməyimizi restorana salırıq. Evdə hazırlamağı sevmirəm. Restoranda səhər yeməyimizi yiyirik. Düzdür, həmişə restoranda yiyirik, səhərdə. Ana, vəsə, hər gün. Gidiyor orada naharımızı yiyirik. Naharı, biz restoranda nahar yiyirik, evdə başımızı daşıyırıq, kəngimizi qaynat, peynir əşirin, çay içirəm, laq-laq-laq-laq yiyik. Get-gerə burada restorana gedirik. Bir dən çay içməyə, çay yoxdur, kül başda. Çay içməyə restorana gedirik. Onu bəydim mədə? Çıdan qaynamış musa gedirik, bura qaynamış idi. Onu yürü, ana əvvəldən xoşlayır restoranın havasında. Havasını, restoran havasını. Çay üçün rəyim xarab olur, sən canımsa. Restoran çayı. Belə bir çəkildə ona. Yox, mən baxan da görürsün, mən düz danışıram, heç mən yalan danışmam. Yalan olmadım ki, restorana gedirəm, nahar yedirəm, gün orta. Falan restoranda, axşamı bir yanda niyə yalanlar danışın? Bizə mənə deyirlər, çıxsa, heç restoran sən gedirsən yalan danışsa. Mənə deyərlər axı. Mən yolda nə görürəm? Yolda da hamı sənə həyatı hekayəbi bilir. Hamı soruşur mənə. Sən cəvələ, hə, sən onu yiyim, mən danışıram. Yəni, bizim həyatımız belə keçir qızlar. Mənim həyatım sizdən çox fərqlənir. Mən... Sən yedə hədəyəm. Yürəm. Mənim həyatım sizdən çox fərqlənir qızlar. Bəlkə də baxarsınız, qısqanarsınız həyatımı ki, ay, bəxtəvə necə yaşayır, necə edir. Bu həyatdır. Hər kəsə bir cürə çıxsın. Hər kəsə bir cürə düşür qızlar. Hər kəsin bir payı var, yaşamaq payı var. Bizim də payımıza belə gözəl həyat tərzi düşür. Bəlkə də çox danışsam, qısqanarsınız yaşadığımız həyatı. Ona görə demək, göstərmək istəmirəm həyatımızı. Nəzər partlazarsan. Ona görə çox da belə üstünə getmək istəmirəm. Nazar etmə nə olur, çeynə sənin də olur. Güzəl, mən çeynirəm. Görürsünüz, anam bax. Elə çeynirəm. Əncə dayanmır beləcə. Ana, sən də buyur, öz bizim möhtəşəm həyatımızdan bir parça necə oldu bu günlərə gəldik, danışana çıxın. Olur, özün də ömrəm necə oldu bu həyata gəldik, güldük. Bizim həyatımız bombadır. Göz vuran, göz çıxsın. Sonra? Özünə biber yarsın. Danış da, anı. Nə danışın da, tinə danışın da, ölümürəm, axı nə danışın, yalanla. Hədə zəhmətim sayısı. Zəhmətimin, əziyyətimin sayısında əziyyətimizi yiyirik. Sonra, mənə deyirlər ki, az danış, çeynə. Mən sənə bir qlar dedim, deyirəm, sonra da az danış, çeynə. Çeynirəm də, baxın. Danış deyilə də, bəs deyil. Axmaq adam, mənə deyirsən ki, fikrim yoxdur, nə danışın Axmaq adam, axmağa. Qoy, mənə deyir, danış, fikrin yoxdur. Fikrin yoxdur, ay zaman. Təqil çeynirəm burada. Zaman, hə, neyiniz, nə danışdın, yaxın, sizə fikrin yox idi. Bizdənizə görə təşəkkür edirik. Çox sağ olun. İndi nə danışdın, danışma, deyir, vallahi, gözündə bilmirəm, indi gəlmişim elə bil. Deyəsə, fikrin yox idi. Allah, ya. Hələlik, öpürük hər kəsi. Anam bağrına basır, mən də qucaqlayıb öpürəm uşaqların gözlərindən, böyüklərin əllərindən. Arvadların əllərindən. Başqa kimi böbülər deyir ki? Arvadları, anla. Öpüldür. Sağ olun. Bizə baxan gözləriniz var olsun. Təşəkkürlər, fikrin yoxdur, anam. Mən saqqı tutarmadı, anam. Sənin fikrin yoxdur. Fikrim yoxdur, saqqı tutarmadı. Çeynirəm, anam.